qələmə çalıcı eləyəcək, gözümüz bağlayacaq. Buradakı qarandaşlardan seçəcək. 3 dənə seçmə haqqımız var. Sonra buranı rəyləyəcək şəkliniz, şəkilləri. İndi tək ki, makas eləyək, bunu birinci kim götürəcək? Birinci mən eləyəcək, İkinci asın eləyəcək. İndi birinci mən başlayıram. Mən başlayıram dostlar. Dostlar, 5-ə çıxartdıq indi. 3, 4, 5. Başlayın, saxsan. Mən 17 oldum, 50 ne oldu?
8. Mən Əliyə 6 vermişdim. Yox, bu da hələ 14-dür. Mən 16-ya, Asım 17-də, Asım 17-də, amma siz deyəkdiniz ki. Dostlar, biz sizə belədir, sizə onlara yazarsınız. Videomuza like atıb, abunə olmayı unutmayın.